İstəyirdim dünən kimi aksiyayla bağlı soruşum. Cəbhə sədrinin o cür aparılmasını görmüşsünüz. Ay babam, mən sənə icazə verirəm çəkilsin. Siz millət vəkilisiniz. Nə olsun da, siz milləti təmsil edirsiniz parlamentdə. Yəni sizdən icazə almaq lazımdır çəkmək üçün. Ümumiyyətlə, bilmək istəyirdik. Əvvəllər burada da aksiya olanda siz baxırdınız ona. Bilmirəm. Gəlib kafelərdən birində oturub baxırdınız. Bəs aksiya necə? Baxmısınız Məlik Əlimi necə aparıblar? Polisin davranışları ilə bağlı nə deyə bilərsiniz? Siz millət vəkilisiniz. İnsanlar sizdən cavab verir. Orada vətəndaşlara qarşı davranışlarla bağlı müzakirələr aparır. Bununla bağlı nə deyə bilərsiniz? Polis düzmü davrandı orada? Hoşçakalın. Siz kimsiniz? Ben size soruşurum. Mesleğim var size. Var.